Hər bir insanlırım, hörmətli izləyicilər, bu video izahımızda keçən il buraxılışa düşmüş 2020-ci ilin, deməli, iyunun 18-də artıq keçirilmiş buraxılış imtahanının suallarını izah edəcəm. Məlum məsələ buraxılışa çox az, deməli, elə, yerlər var ki, ayın 15-dən artıq buraxılış başladığına görə mən ə, hər gün, yəni bu keçən ilki və ondan əvvəlki illərdə buraxılışın suallarını izah etməyə gün ərzində çalışacağam. Başlayaq birinci sualımızdan. Birinci sualımızda nə deyilir? B-nin həndəs istəsiz siz üçün kübərarə 1/3 olarsa, B3 - B5 B7 - B9 ifadəsinin qiymətini tapın. İndi mən burada belə bir şey edə bilərəm. B3 - B5-dir. Bu mənfini mötərizə xədinə çıxarsam, baxın, mənfini çıxartdım. Yazıram B5 - B3, düzdür? Bölünsü məxrəcə də mənfini mötərizə xədinə çıxarsam, B9 - B7 olar, düzdür? Zaten mənfini mənfiyə böləndə müsbət elə. Bunlar getdi. B5 - B3 bizə nəyi verir? ə B5 - B3 ataq. B5imiz B1 Q üstü 4'dür. B3ümüz B1 Q-nun kvadratı deməkdir. Bölünsün. B9umuz bizə B1 Q üstü 8 verir. B7imiz B1 Q üstü 6 bərabər. Surətdən B1-i çıxardaq. B1 Q kvadratını hətta çıxardaq. Eh, etdiz deyil. B1-in özünü çıxardaq. Q üstü 4 - 2 kvadratı bölünsün. E... Yox, B1 Q-ladını çıxardaq daha rahat olsun işimiz. 2 kvadrat minus 5 qaldı. Məxrəcdən b1 q üstə 6-nı çıxardaq, 2 kvadrat minus 1 qaldı. Bu şəkildə. Bu ifadənin qiymətini tapın. B1-lər, 2 kvadrat minus 1-lər getdi. Qaldı 1 bölünsün 2-nin üstü 4. Elə bir e, 2 6 ixtisar gedir, məxrəcə 1 bölünsün 2-nsi 4. 1 bölünsün 3-də 1, q-nın 3-də 1, 3-də 1-in üstü 4, 1 bölünsün 3-ün üstü, üstü 4, 81 edir. Deyil ki, məxrəcin məxrəci sürətə qalxır. 81. 1 doğru cavab oldu. 81. Bir doğru cavabı oldu D bəndli. 2-ci sual. Sual 2. Sinus 3x = 2a tənliyinin həllə olması üçün a-nın ala biləcəyi qiymətləri tapın. Biz bilirik ki, sinus 3x-in qiymətlər çoxluğu, sinus 3x-in qiymətlər çoxluğu -1 ilə 1-in arasında yerləşməlidir. Yəni -1 ilə 1 arasında qiymətlər alır. -1 <= 2a <= 2 yazacağıq. Hər tərəfi 2-yə bölsək -1/2 <= a <= 1 Bu 1 olmalıdır. Aha, 1/2. Deməli, mənfi 2, 1, 1 doğru cavab oldu. 2C bəndi. 3-cü sual. Konusun ha konusun? Bu bizim konusumuzun ox kəsi. İndi nə deyir? Konusun doğranı 12. Burada konusun oturacağı və mərkəzi. Doğranı 12-dir. Otacaq müstəvis ilə 60 dərəcəli bucağı əmələ gətir. Bax bu bucaq 60 dərəcədə. Konsun həcmini tapın. Bu hündürlüyü olsun. Düzdür? Hündürlüyü. 60 dərəcəli bucaq əmələ gətirsə konsun həcmi düsturunu yazaq. V = 1/3 P r kvadrat vurulsun h düsturu ilə hesablanır. 1/3. İndi baxın 1/3 P kvadrat h. Vimiz biz axı hündürlüyü bilmirik. Hündürlük bilmirik. Evdə məlum deyil. 60 dərəcədirsə bura olur 30 dərəcə. 30 dərəcəli bucaq qarşıduran kateti petonzun yarısına bərabər oldu. Aha, R बराबर oldu 6. 30 dərəcə bucaq qarşısında duran katet isə digər katetin kök 3 misinə bərabər oldu. Deməli, hündürlük də bərabər oldu 6 kök 3-ə. Qiymətləri yerinə qoyaq. 1/3 vurulsun P vurulsun R kvadratı. 36 vurulsun 6 kök 3. Bunlar ixtisar getdi. Burada qaldı 12. 12-ni 6-ya vuran da 72 kök 3 P. Doğru cavab oldu 3 C bəndi. Davam edək. Növbəti 4-cü sual. Davam edək. 4-cü sualımız x/y = 0.32 dövrdə 6, x y qarışıqda sadə ədədlər olarsa. Biz 0.32 dövrdə 6-nı yaza bilərik ki, dövrdəki ədədlərin sayı qədər 9, dövrünlən vergül arasındaki ədədlərin sayı qədər 1 0 yazırıq. 90 da 26 - 2 o da bərabərdir 24/90 2-yə ixtisar gedəndə 45-də 12, hətta bu 3-ə. Yəni 6-ya gedirmiş. 3-ə ixtisar getsə 15-də 4. 15-də 4 alırıq. Və deyicə bunlar qarşılıqlı sadə ədədlərdir. Bəli, 15-də 4. 15 və 4 bir-biri ilə qarşılıqlı sadə ədədlər olduğuna görə 15 vurusun 4 bərabərdir 60. Doğru cavab oldu. 4A bəndi. 5-ci sual. Torbada 6 ağ, 10 qara cəh var. Cəmi 16-dır. Bunun 6-sı ağdır, 10-u qaradır. Düzdür? Təsəvvür edin ki, kürəcəci çıxırıldı, çıxıldı və çıxarılan ikisi də kürəciyin ağ olması ehtimalını tapın. Baxın, biz ixtiyarı 16 kürəcəcdən ikisini çıxmalıyıq. Yəni mümkün hallarımız kombinzon 16-nın 2 olacaq. Və əlverişli hallarımız isə 6 ağ kürəcəcdən ixtiyarı ikisi mütləq çıxsın. Kombinzon 6-dan 2. Bu da bərabərdir. Hesablayaq bunu. Deməli, 6 faktorial bölünsün 4 faktorial vurulsun 2, 16 faktorial bölünsün 14 faktorial vurraq 2. 2-lər getdi. Yuxarıda qaldı 5 vurusunun 6, məxrəcə qaldı 15 vurusunun 16. Burada qaldı 3, burada qaldı 2, o da bərabər 1/8. Doğru cavab oldu 1/8. 5 y bəndi. 6-cı sual. Bərabərsizliyin ən böyük tam həllini tapın. x - 1 <= 3, x <= 4. Yəni mənfi sonsuzluq 4 ən böyük tam həllidə olur, müsbət evə 4-ün özü. Doğru cavab oldu 6 a bəndi. Davam edək növbətə 7-ci sual. Şəkildə ABC çoxluqları verilmişdir. Şəklə əsasən rənglənmiş olan düzgün ifadəsini tapın. Rənglənmiş hissəyə baxın. 1 A və B-nin nəyidir bu? Kəsişməsidir. Deməli A B ilə kəsişir. Bu belə. 2 də həmin bu hissə B ilə C-nin kəsişməsidir. B kəsişitci. Və bunların içinin cəmi kimi başa düşündə, yəni birləşməsi, birləşməsi doğru cavab olur. Baxın, 7 B bəndidir. Davam edək növbəti 8-ci sual. Funksiyanın törəməsini tapın f(x) = x6 + 2x + 7. Funksiyanın törəməsini tapsaq necə? Törəmə = 6 keçir qabağa. X-in üstü qüvvəti 1 vahid azalır. Üstəcələk 2 vurulsun x-in üstü bu neçədir? 1dir elə deyilmi? Bax 1dir. 1 vahid azaldı. Tam deyirəm. Sabitin yəni törəməsi də yəni C-nin törəməsi 0-a bərabər. +0. Nə qaldı? 6x^5 + 2 * x^0. Oldu mu belə? O da bərabər. X-in üstü 0 1 deməkdir də. Yəni 6x + 5 + 2. Yəni biz birbaşa, məsəl 3x-in törəməsi deyəndə artıq bu şəkildə yazmayacaq. Mən sadəcə göstərmək üçün dedim. Birbaşa deyəcək 3-ə bərabərdir. Baxın bu şəkildə. Doğru cavab oldu 6x + 5 + 2. 8 C bəndi. 9-cu sualı bəs bizə qədər 9 üklüyüm. Sual 9-a baxaq. n - m7 1/m - 1/n = -1.8 deyildilərsə kvadratlar cəmlini soruşur. Gəlin bunu ortaq məxrəc gətirirəm. N-ə m-ə gətirsəm nə qaldı? m-n qaldı bərabər -7/18. Əgər n-m 7-dirsə, m-n -7 olacaq. Bölünsün m-i bərabər -7/18. Baxın eynidir elə deyilmi? Deməli mn hasil 18-ə bərabərdir. n-m 7-yə bərabərdir. Gəlin bu ifadəni hər tərəfin kvadratı ilə hissədir. n kvadratı + m -- 2m üstə gələk m kvadrat bərabər 49. İndi buradan n kvadrat + m kvadrat - 2mn 36, mn-nin yerinə 8 yazıq bərabər 49. m kvadrat + m kvadrat bərabər 85. Doğru cavab oldu. B bəndi. Davam edək, növbəti 10-cu sual. Radius 2.5 olan dairənin diametrini hesablan. Dairənin diametri 2 vurulsun radius. Yəni radiusun 2-ninə bərabərdir. 2 vurulsun 2.5 bərabərdir 5 santimetr. Doğru cavab oldu 10 A bəndi. 10-cu sual. Kvadrat tənliyin kökləri cəmi 0-a edən A-nın e, ala biləcəyi qiymətlər cəmini tapın. Köklər cəmi, yəni x1 + x2 əks işarə ilə götürülmüş A kvadrati - 10A + 6 bölünsün 1-ci hədd bərabərdir və bu cəm deyir 0-a e, bərabər olsun. Hər tərəf mənfiyə bölsək və 3-ə vurub çarpaz vurub 3-ə 0 edər zaten. 3-ə vursaq 30-la mənfiyə bölsək 2a2 - 10a + 6 = 0 olar. Bə nə deyir? a-nın ala biləcəyi qiymətlərin cəmi. a-nın özün qiymətləri cəmində soruşur. a + a2 = əks şərtlə götürülmüş ikinci cəd, yəni mənfi onsa müsbət götürürük. bölək 2 = müsbət 5. Doğru cavab oldu müsbət 5. 11 C bəndidir. 12-ci sual. Salamçı. ifadənin qiymətini hesablayın. Loqarifma 4 əsasdan yazıram 2-nin kvadratı 3-ün kvadratı üstə gələk. Loqarifma 2 əsasdan 4 - loqarifma 2 əsasdan 3 yaza bilərəm. 4 bölünsün 3-ü minus kimi yazdıq. Deməli, bax bu ikilər bir-birindən keçir qarşıya 2 bölünsün 2 kimi olur və bu da 1, 1 deməkdir. Düzdür, bu getdi. Bəs nə qaldı? Nə qaldı? Qaldı ki, loqarifma 2 əsasdan 3 üstə gələk 2 keçdi qarşıya. 2 loqarifm 2 əsasdan 2 minus loqarifm əsasdan 3. Müsbət-mənfi loqarifm əsasda 3-lər bir-birini isla hapardı. Loqarifm əsasdan 2 1 bir deməkdir. 2 vurulsun 1 bərabərdir 2. 12 doğru cavab oldu A bəndi. 13-cü suala baxaq şəkildə verilənlərə əsasən BOD-ni tapın. Biz bilirik ki, bunların üçün hər bir bucağın cəmi burada 4 dənə 1, 2, 3, 4 dənə bucaq var də, cəmi açıq bucaq olduğuna görə 180 dərəcəyə bərabərdir. 100 + 2x + x = 180 dərəcə. 4x = 80 dərəcə. x də bərabərdir 20 dərəcə. BOD-ni soruşur. Baxın, BOD. BOD bucağı da 100 dərəcə + 2x dərəcə deməkdir. Yəni 100 + 2 * 20 140 dərəcə. Doğru cavab oldu 13 C bəndi. 14-cü suala baxaq. Tam səthinin sahəsi 54 e, sm kubun tili necədir? Kubun tam səthinin sahəsi S tam 6a kvadratıdır. Yan səthi 4 dənə yan olduğu üçün necədir? 4a kvadratıdır. Həcmi V bərabərdir a kubudur. Bunu belə yadda saxlayın. İndi tam səthinin sahəsi 54-dür. Burdan a kvadrat bərabərdir 9. a də bərabər uzunluq mənfi ola bilməz deyə biz müsbəti götürəcəyik. Doğru cavab oldu 3 santimetr. 15-ci sual. Katetlərindən biri, baxın bu bizim katet. Yox, katetlərindən biri, bir dəqiqə nə deyir? 4 e, santimetr. Digər katetin hipotenuz üzərindəki projeksiyası. Bu belə çəkək. Katetlərindən biri olsun 4. Digər katetin hipotenuz üzərindəki projeksiyası, bax burda 1.8. Olan düzbucaqlı üçbucağın sahəsi neçədir? Məsələn bura olsun x. Bilmirik ta biz bunun nə olduğunu, düzdür? E. biri 4dür, x, aha. Bu da olsun hər hansı bir a. Düzbucaqlıq bucağın sahəsini soruşur. Tapa bilərik yəqin ki də biz bunu. Ee, hündürlüyün hündürlük ilə gedə bilərik və yaxud bundan hündürlük tapsaq, h = a-nın kvadratı vurulsun 1.8-in kvadratı. Düsturla gedə bilərik. Düzdür? Və eləcə də bax buradan 4-ün kvadratını tapa bilərik. Eləcə də x-in kvadratını tapa bilərik. 4-ün kvadratı bərabərdir a vursun a + 1.8 qaydaya görə. Buradan e, a-nı tapaq, hesablayaq. Deməli, burada belə bir kvadrat tənlik aldıq və bu kvadrat tənliyi həll etdim. a = 3.2 aldım. 3.2. Bura oldu, deməli 3.2. İndi 3.2-dirsə, mən buradan hündürlüyü də tapa bilərəm. Hündürlüyü tapaq indi. h = h = h-in kvadratı bərabər 3.2-nin vuraq 1.8. Yəni hündürlük bərabər kök altında 32 vuraq 18 bölünsün 100. E, deməli 10-dan 10 çıxır. 32-dən 4 kök altında 2 çıxır. Düzdür? 4 kök altında 2. 18-dən də 3 kök altında 2 çıxır. O da bərabər 12 vuraq 2 bölək 10. Bu da qaldı 5. O da bərabərdir 2.4. Hündürlüyü də tapdıq ki, 2.4-ə bərabərdir. İndi sahəni soruşur da. S bərabərdir 2.4. Hündürlük vuraq oturacaq. 4 5 bölünsün 2. 1.3 * 5 = 6. Doğru cavab oldu. S = 6. Bax belə maraqlı sual idi. Növbəti 16-cı sual. 16. Loqarifma. Baxın, tənliyi həll edin. Bu ifadə ümumiyyətlə sıfıra bərabər olması üçün bunun əsası 10-dur da, elə deyilmi? 10 əsasından yalnız bir sıfıra bərabər olmalıdır. Deməli mən mötərizə daxilindəki ifadəni 1-ə bərabər edəcəm. Bərabərdir. Bir tərəfə keçəndə bərabər oldu sıfıra. O zaman yenə 0-a bərabər olarcasına yenə bax bu loqarifma daxilindəki ifadə bərabər olsun 1-ə. 2 - lgx = 1. Burdan lgx = 1, x də bərabər 10-un üstü 1, o da bərabər 10. Çünki lg loqarifm onluğa əsaslandı, yəni bu loqarifm 10 əsaslı deməkdir də. Ona görə 10-un üstü 1 kimi yaz yazmış olduq. Doğru cavab oldu 10. Nömrəti 17. N ədədinin tərtibinin 18 olduğu məlumdursa, n vurusunun 10-un üstü 5 ədədinin tərtibini tapın. M ədədinin tərtibi 18-dir, düzdür? M vurulsun ədədinin tərtibi. Tutaq ki 10 üstdə 18-dir. Çünki bel olmalıdır. Vurulsun 10 üstdə -5. Tez bunu 10 üstdə -5-ə vururuq. Ədədinin tərtibini tapın. Hesablayaq da A M vurulsun 10-un üstü 18 - 5, M vurulsun 10-un üstü 13. Ədədinin tərtibi neçə oldu? 13 oldu. Doğru cavab oldu. 13. Növbəti 8-ci sual. sinx bərabər 1/2 və x bucağı 90 və 80 dərəcə arasında olarsa ifadənin qiymətini tapın. 1/2 o zaman bərabər olar ki 120 dərəcədə. 120 dərəcədə. Yox, üç isə 150 dərəcədə. 150 dərəcədə. 150 dərəcədə kitabələ də bərabər olar sinus x. Nəyə görə? Sinus 150 dərəcəni yazaq ki, sinus 180 - 30 dərəcə 150 dərəcə verir. 2-ci rübdə işarə müsbətdir. Adını dəyişmir. 1/2-ə də bərabər olur. Deməli bizim x-imiz 2-ci rübdə oldu 150 dərəcə. Onda gətirək yerinə qoyaq. 9 + kotanjens 110 + 150/6. x-in yerinə yazdım. 150-ni 6-ya bölək. 9 + kotanjens 110 + 2 dəfə 25 düşür. Bu da bərabər 9 + kotanjens 135 dərəcə. Kotanjens 135 dərəcə ikinci rübdə mənfi olduğuna görə 9 - 1 = 8 bizim doğru cavabımızdır. Növbəti 19-cu sual. 3-ü çatda 2 vurums modun z. Z təvəccə vurub açaq. 3 - 6i + i - 2 kvadratı. Bilirik ki kvadratı -1-ə bərabər kompleks ədəddə 3 - 5i + 2 bərabərdir 5, -5. - 5i və bunun modulunu tapsaq moduz z bərabər kök altında 5-in kvadratı + -5-in kvadratı bərabər kök altında 25 + 25 50 5 kök altında 2. Nə soruşur? 3 kök altdakı vuraq moduz z-i soruşur, düzdür? 3 kök altdakı vurursun moduz z-in yerinə 5 kök altdakı. 15 * 2, -2 = 30. Bizim doğru cavabımız olacaqdır. Davam edək. Növbəti 20-ci sual. Uzunluğu 1.5-dir. Uzunluq 1.5. Eni isə uzunluğunun 60%-i. 1.5 vurulsun 60%, 1, 60 bölünsün 100. Sıfırlar getdi. 1.5-i 6-ya vuranda 9, 10-a böləndə 0.9. Eni oldu 0.9. Düzbucağın sahəsini tapın. S bərabər düzbucağın sahəsi eni ilə uzunluğun hasilinə bərabərdir. Deməli biz burada 0.9-u vurmalıyıq. 1.5-ə, 1.35. Doğru cavab oldu. 1.35 kvadrat. İndi santimetrlə yazdım, santimetr. Burada üzrəsən, üzrəsən. Burada 15 olmalıdı, 15. 15 kimi hesablayaq bunu. Mən 1.5 görmüşəm. 15. 15-in təz 60%-ni tapaq. 15-in 60%. Tapa, 15 vur 60, 60 bölünsün 100, o da bərabərdir 9. 9 elədir. Onda S də bərabərdir 15 vur 9 bərabərdir 135 santimetr. Növbəti suala davam edək. 21. ABC üçbucaq müstəvisin B təpəsindən B-nin perpendikulyarları qaldırılmışdır. Şəkildəəsən bucaq ACB-ni tapın. Aha. İndi baxaq. Bucaq ACB-ni soruşur. Düzdür? Diqqətlə baxsaq, ə B təpəsindən, B təpəsindən B-nin perpendikulyarları qaldı. B-nin perpendikulyarlarıdır. Həm də bu B-nin perpendikulyarlarsa, baxın bura perpendikulyarlardırsa. Onda yadda saxlayın nəyi? bucaq ACB-ni soruşur. A, C, B. Əgər bir-birinə perpendikulyarlar olarsa, burada bir perpendikulyarlılıq varsa, onda həmin bu ACB də bir-birinə perpendikular olacaq. ACB-ni soruşur, doğru cavab olur 90 dərəcə. Sual edim ki, ifadəsinin vurquları A çoxluğu, biri olsun A çoxluğu, biri olsun, məsələn B çoxluğu ilə işarə olunmuşdur və Elervin -el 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 diaqramda təsvir edim. Buradan biz nəyə çıxara bilərik? Burdan biz çıxara bilərik x2, x2, çıxarsaq, x kvadratı, y kvadratını çıxaraq mötərizə xaricinə. X kvadratı y kvadratını çıxarsa qaldı 6x + y - y kvadratı. Belə bir şey qaldı. Düzdür? Daha sonra ə bu bunu da vuruqlarına ayıra bilərik əslində. Əslində bilərik 6x kvadratı + 3x - 2x kimi yaza bilərik. Birbaşa yazaq istəyirsinizsə. x kvadratı, y kvadratı vurulsun. 2x plus y 3x minus y kimi yazıq. Belə. İkincidən, ikincidən nəyə çıxardıq? Bu belə, bu oldu. İkincidən burada nəyə çıxardıq? Y, 1y, 1x kubu, e, x'in kvadratı. Yeni x kvadratı y'i çıxardıq. Qalacaq burada 10x kvadratı. Üstə gələk 3, x, y, e, minus y'in kvadratı. Belə. Bunun da vurqularını ayıra bilərik. Bunun da vurqularını ayırsaq -13. Deməli, 5x - y x²y = 5x - y bir də 2x + y kimi yaza bilərik. Burada eyni olan heç nə olmadı əslində. Venn diaqramında indi təsvir edim deyir. Əslində eyni və oxşar heç nə Hər ikisində, hər ikisində 2x + y ortaqdır. Ortaqları yazıram bura 2x + y. A-da qaldı a da qaldı deməli e, x kvadratı x kvadratı, kvadratı bir də hər ikisində ortaqdır bax bura yazıram. Balaca oldu, çevrəmiz baxın. a b hər ikisində ortaq x kvadratı y x kvadratı y-dir. Daha sonra bir də 2x + y 2x + y. Burada qaldı 3x - y x kvadratı y. Bura bir y qaldı. B də 5x - y, x kvadrat y yazmışıq 1. Vəsə, bu qədər. Belə. Bax, bu da bizim doğru cavabımız olur. Birincilikdə x çıxarmalı idi, eləmi? X-i çıxarmalı idi. X. 2. Bu x idi. Aha, x idi. Ona görə də bu da 1x qalır. Ha, vəsə, doğru. Bu qədər. Belə sadə. 23-cü sual. ABD paraleqramının A və D bucaqlarını təm bölənləri BC tərəfinə uyğun olaraq EF K nöqtəsində kəsir. BF-in FC-yə nisbəti 3/2, yəni bura oldu 5k. BF-in FC-yə nisbəti 5k, yəni BF-in FC-yə. Burdan bura qədər məsafə 3k-dır, 3k. 3K. Bura isə 2 qalxım. KF-in uzunluğu 3-dür. Bura 3 sürsə, onda bura olacaq 3k - 3. 3k - 3. Bu parallelogramın, bu paralleloqramın nəyi soruşur? Təm böləni soruşur. İndi əgər bura BEF 3Kdsa təm bölən olduğuna görə bura da 3K olacaqdır. Niyə? Daxil çarpaz bucaqlara görə. Bax burada hər hansı təm böləndə də alfa alfa alfaçı budur alfadır. Deməli, baxın A bucağı ilə bu BAF ilə BFA bərabər olduğuna görə AB BEF-ə bərabər oldu. Təm bölən beta beta dənsə bura da betdadır. Bu oldu 3+2K. E, İndi 3+2k-dursa, onda Axt, Deməli, bura, bura da 3k, orada ağ paraleqramda bura da oldu 3k. Deməli 3+2k bərabər olacaq 3k-ya. Çünki bura 3+2k-dır, bura da 3+2k almadı. Baxın, 3+2k. Buradan da k bərabər alırıq 3. k=3 oldu. k=3-sə 3-ü 3-ə vururuq. Yəni AB tərəfi olacaq 3 vurulsun 3 bərabər 9. AD tərəfi olacaq 5k, 5 vurulsun 3 bərabər 15. 15 və 9-u tapdıq. İndi bizdən soruşur poliqramın perimetrini. Poliqramın perimetri P = 2 * 9 + 15, o da bərabərdir 2 * 24, o da bərabər 48. Doğru cavab oldu 48. 24-cü sualımıza baxaq növbəti. Davam edə, üzr olsun, dərsləydim. 24-cü sual. ABC üçbucağının təpə nöqtələrinin koordinatları verilmişdir. Bu üçbucağın xaricinə çəkilmiş çevrənin tənliyini yazın. ABC üçbucağının təpə nöqtələrinin koordinatları verilib. Deməli, A nöqtəsinin təpə nöqtəsi 2 Düzdür? B nöqtəsinin koordinatları ə, deməli düşməyib. 2 8 2 2 12. Əslində burada say saya bilərik də 2 2 və A nöqtəsinin koordinatları 2 2, B nöqtəsinin koordinatları olacaqdı 2 8, C nöqtəsinin koordinatları 12 12. İndi biz bu üçbucağı quraq. Biz bu üçbucağı quraq koordinat müstəvisində. 2 2. Bir oldu bura. Daha sonra 2, neçə oldu 8. Ta ki bura olsun 8. Bax bura, nöqtənin biri bura. Bir də 12, bura məsələn 10 olsun, bir də 2 olsun. Bax bura belə bir şey. Bu üçbucağı qurduqda düzbucaqlı üçbucaq alına. Tərəfləri 10-dan 2 çıxırıq 8, 8-dən 2 çıxırıq 6, hipotenuz oldu 10. Xarici çəkilmiş çevrənin tənliyi, bu çevrənin daxilində çəkilmiş çevrənin mərkəzini tapa bilərik əvvəlcə biz. Əvvəlcə, və ya da radiusunu tapa bilərik. R bərabərdir C bölünsün 2, 10 bölünsün 2 bərabərdir 5. Xarici çəkilmiş çevrənin biz radiusunu tapdıq. İndi bu çevrənin e, belə deyək, mərkəzini tapa bilərik də, elə deyilmi? Çevrənin mərkəzi koordinatları Düşür bax bu hipetozun ortasına. Hipetozun ortası. Bura neçə idi? 2 8 idi, düzdür? 2 8. 2 8. Bəs bura neçə idi? 12 idi. Parlağın orta nöqtəsinin koordinatları. 10 + 2 bölünsün 2 bərabər 6. Deməli mərkəzin biri oldu 6. 8 + 2 bölünsün 2 bərabər 5. 6 5. Əgər 6 5dirsə, onda bu çevrənin tənliyi x - 6-nın kvadratı + y - 5-in mötərizə kvadratı bərabər 25 şəklində olacaqdır. Davam edək növbəti 25-ci sual ilə. Sual 25-ə baxaq. d(x) = 4m - m² + 12x + 10m - m² + 16 xətti funksiyasının qrafinin əsasən m parametrin ala biləcəyi tam qiymətlərin cəmini tapın. Xətti funksiya 1-ci üçrübdən keçdiyinə görə, deməli bunun k-sı, yəni bucaq əmsalı 0-dan böyükdür. Düzdür. Bucaq əmsalı nədir? Bəs bu x-in qarşısında olan ədəddir. Düzdür. E 4m - m2 + 12 > 0 olmalıdır sıfırdan. İndi bunu həll eləyək. Bu belə. Və bir də, eee, b nöqtəsi yoxdur. y = barabə, xətti funksiya axı y = kx + b idi. B nöqtəsi, yəni sərbəst tə'd, y oxunun kəstiyi nöqtəsidir. Bax, bura da müsbətidir. Sıfırdan yuxarıda kəsib. Yəni 1m - m2 - 16 - 16 > 0 olmalıdır. İndi gəlin bunları həll edək mənfi mənfiyə vursaq m kvadratı mənfi bölürəm -4m - 12 kiçik olur 0-dan bu belə bunu həll edirəm m - 6 m + 2 kiçik 0 sıfırlarını tapsam -2 müsbət 6 düzdür 0 qiymətində mənfi müsbət müsbət mənə lazımdır -2 6 aralığı bir də m kvadratı - 10m + 16 kiçik 0 olmalıdır işarə dəyişdiyinə m - 8 m - 2 kiçik 0 sıfırlarını tapaq uşaqlar Məv müsbət 2 müsbət 8. Baxın, müsbət 2 müsbət 8 olsun. 0 qiymətini qoyanda müsbət, mənfi, müsbət. Bizə də lazımdır mənfi aralıq və hər ikisinin kəsişməsi 2-6-ya iki düşür. İndi deyir ki, deyir ki, tam qiymətlərin ala biləcəyi tam qiymətlərin cəmini tapın. Cəmi 2-6 aralığında hansı olur? 3 olur, 4 olur, 5 olur. Başqa ola bilməz. Düzdür? Başqa varmı? Yoxdur üç 4 5 o da bərabərdir. E, deməli 3 üstünə 4 7 üstünə 5-də 12. Doğru cavab oldu 12. Bu qədər. Diqqətinizə görə sağ olun.